Rusiya prezidenti Vladimir Putin Şərqi Asiya turu çərçivəsində 24 il sonra Şimali Koreya səfər edib. Rusiya liderinin Pxenyanda qarşılanma mərasimi izdihamla müşahidə olunub. Onu havalimanında isə Şimali Koreya lideri Kim Chen-in şəxsən qarşılayıb. Putinin səfərinə qərbdən reaksiya özünü çox gözlətməyib. Həm Birləşmiş Ştatlar, həm də NATO Rusiya liderinin səfərini diqqətlə izlədiklərini bildiriblər. Rusiya prezidenti Vladimir Putin 24 ildən sonra Şimali Koreya səfər edib. Dövlət başçısını hava limanında Şimali Koreya lideri Kim Chen-in qarşılayıb. Ayaqüstü bir neçə dəqiqəlik görüşdən sonra onların hər ikisi eyni avtomobilə əyləşərək hava limanını tərk ediblər. Putinin rəsmi qarşılanma mərasimi də izdihamlı olub. Pxenyanın mərkəzi meydanlarından birində baş tutan tədbirdə dövlət rəsmiləri ilə yanaşı hərbiçilər və sakinlər də iştirak edib. Onlar Rusiya liderini böyük coşku ilə salamlayıblar. Pxenyanda baş tutan və nümayəndə heyətlərinin iştirakı ilə aparılan danışıqlar təxminən 1 saat yarım davam edib. Putin qeyd edib ki, Moskva Pxenyanın o cümlədən Ukrayna istiqamətində ardıcıl və daimi dəstəyini yüksək qiymətləndirir. O, əvvəlki nəsillərin şücaətini bu gün Rusiya ilə Şimali Koreya arasında münasibətlərin inkişafı üçün yaxşı əsas adlandırıb. Rusiya prezidenti Vladimir Putin və Şimali Koreya lideri Kim Chen-in arasında təkbətək danışıqlar 2 saata yaxın davam edib. Dövlət başçılarının bu formatda ünsiyyət üçün əvvəlcə 1 saata yaxın vaxt ayrıldığı bildirilib. Daha sonra Putin və Kim Chen-in Rusiya ilə Şimali Koreya arasında hər tərəfli strateji tərəfdaşlıq haqqında saziş imzalayıblar. Rusiya və Şimali Koreyanı uzun 10 illiklər ərzində möhkəm dostluq və yaxın mehriban qonşuluq bağlayır. Ölkələrimiz arasında qarşılıqlı fəaliyyət, bərabərlik, hörmət və bir-birinin maraqları prinsiplərinə əsaslanır. Birləşmiş Ştatların 10 illiklər ərzində tətbiq etdiyi imperialist siyasətə qarşı mübarizəmizi və onların Rusiyaya münasibətini nəzərə alaraq, biz Pxenyanın ardıcıl və dəyişməz Rusiya siyasətini, o cümlədən Ukrayna münaqişəsində tutduğunuz mövqeyi yüksək qiymətləndiririk. Putin əlavə edib ki, ölkələr qərb tərəfindən idarə olunmayan ticarət və qarşılıqlı hesablaşma mexanizmlərini inkişaf etdirəcək, məhdudiyyətlərə birgə müqavimət göstərəcək və Avrasiyada bərabər və bölünməz təhlükəsizlik arxitekturası quracaqlar. Putin həmçinin Rusiya və Şimali Koreya universitetləri arasında akademik mobilliyi gücləndirmək, turist səfərlərini, mədəniyyət, təhsil, gənclər və idman mübadiləsini artırmaq planlarını açıqlayıb. Kim Chen-in bildirib ki, Rusiya ilə Şimali Koreya arasında münasibətlər yeni tərəqqi dövrünə qədəm qoyur. O, bu səfərin iki ölkə arasında dostluğu möhkəmlədəcəyinə əminliyini ifadə edib. Koreya Xalq Demokratik Respublikasının hökuməti güclü Rusiya Federasiyasının dünyada strateji sabitliyin və tarazlığın qorunmasında mühüm missiyasını və rolunu yüksək qiymətləndirir. Həmçinin Rusiya hökumətinə, ordusuna və xalqına suverenlik, təhlükəsizlik maraqları, eləcə də ərazi bütövlüyünü qorumaq üçün Ukraynada xüsusi hərbi əməliyyatın həyata keçirilməsində tam dəstək və həmrəylik ifadə edir. Amerika Birləşmiş Ştatları Putinin Şimali Koreya səfərini diqqətlə izləməyə söz verib, çünki Vaşinqton ölkələr arasında münasibətlərin dərinləşməsindən narahatdır. Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby bildirib ki, bu görüşün təkcə Ukrayna xalqına təsirinə görə deyil, həm də Koreya yarımadasındakı vəziyyətə təsir edə biləcək nəticələr ola bilər. NATO və Amerika Birləşmiş Ştatlarının yüksək səviyyəli rəsmiləri bu səfəri Rusiya liderinin ümidsizliyinin əlaməti kimi qiymətləndiriblər. Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken jurnalistlərə Rusiyanın Ukraynaya qarşı başladığı işğalçı müharibəni davam etdirmək üçün lazım olanı təmin edə biləcək ölkələrlə münasibətləri inkişaf etdirməyə və gücləndirməyə çalışdığını deyib. NATO-nun baş katibi Jens Stoltenberg bildirib ki, Putinin Şimali Koreya səfəri Rusiya ilə Pxenyan kimi avtoritar dövlətlərin çox sıx münasibət qurduğunu nümayiş etdirir. Bizim təhlükəsizliyimiz regional deyil, bu qlobaldır. Avropada baş verənlər Asiya üçün vacibdir. Rusiyanın Şimali Koreyaya raket və nüvə proqramlarını dəstəklədiyi zaman göstərdiyi potensial yardımdan da narahatıq. Biz Rusiyanın Şimali Koreyadan, həm də İrandan nə qədər hərbi dəstək aldığını və Çinin müharibə iqtisadiyyatını necə dəstəklədiyini görürük. Biz bu problemləri birlikdə həll etməliyik.
İstisna deyil ki, bu dəfə Moskva və Pxenyan Şimali Koreya adi silahların tədarükünə dair qısa müddətli razılaşmalardan kənara çıxa və daha sıx hərbi əməkdaşlıq, məsələn, silah sistemlərinin birgə inkişafı ilə bağlı razılığa gələ bilərlər. Lakin nüvə silahlarının ictimai müzakirə mövzusu olması ehtimalı azdır. Çünki Koreya yarımadası və Şimali Şərqi Asiyada nüvə silahı sayəsində əməkdaşlıq və ya təcrübə mübadiləsi Amerika Birləşmiş Ştatları və Çinin ciddi etirazına səbəb ola bilər. Həmçinin Rusiya və Şimali Koreya arasında iqtisadi əməkdaşlığın genişləndirilməsi də əsas müzakirə mövzusudur. Çünki hər iki ölkə sanksiyalara məruz qalıb. Ukrayna ilə müharibənin vurduğu zərəri kompensasiya etmək və iqtisadiyyatın bərpası üçün Rusiya xeyli sayda işçi qüvvəsinə ehtiyac duyur. Xatırladaq ki, bu Kim Chen İn ilə Putinin 2019-cu ildən bəri üçüncü görüşüdür. Putin Pxenyana sonuncu dəfə 24 il öncə 2000-ci ildə Kim Chen İnin atası Kim Chen İrın inaqurasiyasından 2 ay sonra gəlib. Rusiya prezidentinin Şərqi Asiya turunda növbəti dayanacağı iyunun 19-u və ya 20-sində Vyetnam olacaq.